Uşaqların sosial mediada təhlükəsizliyinin təmin olunması prioritetdə olan məsələlərdəndir. Elə xatırlatmaqda fayda var ki, uşaqların sosial şəbəkələrin zərərli təsirlərindən qorunmasına yönələn yeni qanunvericilik dəyişiklikləri qəbul edilib. Dəyişikliklər sosial şəbəkə platformalarında yaş yoxlanılması mexanizmlərinin tətbiqini və uşaqların rəqəmsal mühitdə daha təhlükəsiz fəaliyyətini təmin etməyi nəzərdə tutur. Yeni tənzimləməyə əsasən 16 yaşına çatmamış şəxslərin sosial şəbəkə platformalarında fərdi hesab yaratmasına icazə verilməyəcək. 16-18 yaş arası yeniyetmələr isə sosial şəbəkələrdən yalnız valideyn və ya qanuni nümayəndənin razılığı ilə istifadə edə biləcəklər. Məsələ ilə bağlı ekspertlər hesab edirlər ki, adı çəkilən mövzunun xüsusilə süni intellektdən istifadəsinin geniş yayıldığı bir dönəmdə tez-tez qabardılması zəruri hala çevrilib. Onlar bildirirlər ki, son illər uşaqların sosial şəbəkələrdən geniş istifadəsi onların müxtəlif risklərlə üzləşməsinə səbəb olub. Yaşa uyğun olmayan məzmunlar, kiber təhdidlər, bullying, psixoloji təsirlər və internet asılılığı bu risklər arasında xüsusi yer tutur. Vurğulamaq yerinə düşər ki, qanun qüvvəyə mindikdən sonra sosial şəbəkə platformaları istifadəçilərin yaşını müəyyənləşdirmək üçün texniki həllər tətbiq etməli olacaq. Yaş məhdudiyyəti tətbiq ediləcək platformaların siyasi, aidiyyəti dövlət qurumları tərəfindən müəyyənləşdiriləcək. Məsələnin aktuallığına toxunan Hüquq və İnsan Haqları İnstitutunun Hüquqi Tədqiqat Şöbəsinin müdiri vəzifəsini icra edən İnsan hüquqları üzrə hüquqşünas Zümrüd Əlizadənin sözlərinə görə, rəqəmsal texnologiyaların sürətli inkişafı fonunda uşaqlar kiber təhlükəsizlik, şəxsi məlumatların qorunması, kiber zorakılıq, zərərli məzmun, süni intellekt və algoritmik manipulyasiya kimi risklərlə üzləşirlər. Dünya təcrübəsi və Azərbaycan qanunvericiliyinin belə deyək, bu məsələyə yanaşmasında əsas təşkil edən məqam əsla uşaqları rəqəmsal mühitdən bu informasiya texnologiyalarının nailiyyətlərindən təcrid etmək və uzaqlaşdırmaq deyil, onlara bu mühitdə necə təhlükəsiz şəkildə inkişaf edə bilərlər, necə təhlükəsiz şəkildə dostları ilə ünsiyyət qura bilərlər, bunu təmin etməkdir. İndi bugün həm cənab prezidentimizin imzaladığı sərəncam və onu izləyən qanunvericilik islahatlarında gördüyümüz kimi, həm bütün dünya təcrübəsində gördüyümüz kimi fokus bir qədər əhəmiyyətli dərəcədə yönəlibdir ki, biz rəqəmsal platformalar, sosial şəbəkələr, süni intellekt sistemləri, bunların dizaynı ilə bağlı, bunların alqoritmlərinin işləmə qaydası ilə bağlı artıq daha ciddi tənzimləmələr gətirib. Uşaqların sosial şəbəkələrdən istifadəsi ilə bağlı digər narahat doğuran məqam onların sağlamlığı ilə bağlı təhdidlərin meydana gələcəyi ehtimalıdır. Heç təsadüfi deyil ki, araşdırmalara görə rəqəmsal mühitdə daha geniş zaman keçirən uşaqlar və ya yeniyetmələr daha çox depressiya riski ilə qarşılaşırlar. Ümumilikdə biz rəqəmsal dünyadan istifadə edən uşaq, yeniyetmə və gənclərin hansı problemlərlə qarşılaşdıqlarını ümumiləşdirəcək olsaq, bura xüsusilə zorakılığa məruz qalan uşaqlarda depressiya riskinin 2 dəfəyə qədər artdığını və hər istifadə edən 3 yeniyetmədən birinin isə belə deyək, məlumatlarının yayılması riski ilə bugün qarşı-qarşıya qaldığını beynəlxalq statistikalar bizə göstərə bilir və hər bu ümumi bəhs etdiyimiz yeniyetmə gənclərin 20%-i ən az öz şəxsi məlumatlarının yayılması ilə artıq qarşılaşıbdır. Bu da məsələnin nə qədər ciddi olduğunu bizə göstərir. Uşaq qaynar xəttinin əgər statistikalarına biz nəzər salacaq olsaq, 2026-cı ilin ilk 6 ayında 3751 müraciət daxil olubsa ümumilikdə qaynar xəttə, bu müraciətlərin 871-i məhz zorakılıq halları ilə bağlıdır. Onların da 72-si məhz kiber zorakılıq faktları ilə bağlıdır. Mövzuya dair araşdırmalar onu deməyə əsas verir ki, hazırki mərhələdə dünya ölkələrində sosial şəbəkələrin uşaqlara zərərli təsirləri ciddi narahatlıq doğurur. Beynəlxalq təcrübədə oxşar yanaşmaların geniş yayıldığını göstərir. Belə ki, Fransa, Norveç, İspaniya, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları və digər ölkələrdə uşaqların sosial şəbəkələrdən istifadəsinə dair müxtəlif yaş məhdudiyyətləri artıq tətbiq edilir və ya müzakirə olunur. Mütəxəssislərin sözlərinə görə burada əsas diqqət çəkən məqam ondan ibarətdir
qeyd etdi ki, məqsəd uşaqları rəqəmsal mühitdən uzaqlaşdırmaq deyil, onların təhlükəsizliyini təmin etməkdir. Təhsil, səhiyyə və digər faydalı rəqəmsal resurslardan istifadə imkanları isə məhdudlaşdırılmır.